Ukrayna və Rusiya əsirləri dəyişdirirlər. Bu dəqiqə verilən bir xəbərdir. Onu da nəzərinizə çatdırım. Ukrayna və Rusiya döyüşlərin başlamasından bu yana İlk dəfə əsir mübadiləsi həyata keçir. Bir neçə gündür müharibə gedir və ilk dəfədir əsir mübadiləsi həyata keçiriblər. Modernas xəbər verir ki, bu barədə mübadilənin həyata keçirildiyi Sumi vilayətinin regional dövlət administrasiyasının rəhbəri Dmitri Jilitski məlumat verib. Qeyd olunur ki, Sumi rayonunda əsirlərin mübadiləsi üçün yaşıl dəhliz yaradılıb. 5 Ukrayna əskəri, 1 rus hərbi polis ilə dəyişdirilib. Yaşıl dəhliz Ukrayna prezidentinin sərəncamı ilə təşkil edilib. Bəli, bu da belə deyək də Rusiya və Ukrayna tərəfindən atılan bir addımdır ki, əsirlərin dəyişdirilməsi həyata keçilsin.